Azərbaycan Xalq Cümhuriyyətinin suqutu. Azərbaycan Xalq Cümhuriyyətinin beynəlxalq vəziyyəti. Paris Sülh Konfransının Ali Şurası tərəfindən Azərbaycanın müstəqilliyinin tanınmasından sonra Belçika, İsveçrə, Hollandiya, Çexiya və Slovakiya, Finlandiya və digər ölkələr Bacıda öz diplomatik nümayəndəliyini asmağa başladı. AXC-nin Sülh Konfransında iştirak etmiş nümayəndələri 1920-ci ilin fevralında Londonda, apreldə isə San Remo-da keçirilən beynəlxalq konfranslarda ölkəni layiqincə təmsil etdirər. XOC hökuməti 1920-ci ilin yanvarında Amerika Birləşmiş Ştatlarının, Böyük Britaniyanın qurumları fevralda isə İtaliya hökuməti ilə iqtisadi sazişlər imzaladı. Sazişlərə əsasən onlardan alınacaq məhsulların əvəzində Nif və Nif məsularının göndərilməsi nəzərdə tutulmuşdu. Azərbaycan Xalq Cümhuriyyəti Sovet Rusiyası münasibətləri. Paris sülh konfransının ali şurası Azərbaycan və Gürcüstan Respublikasının müdafiəsinə yardım məqsədi ilə qoşun göndərilməsi əvəzinə yalnız silah və hərbi sursat göndərmə haqqında qərar qəbul etməsi Sovet Rusiyasının XRC-yə qarşı təcavüz niyyətinin gecəkləşməsinə əlverişli şərait yaratdı. Çünki 1919-cu ilin sonlarından etibarən Sovet Rusiyasını narahat edən məsələlərdən biri Antanta dövlətlərinin Qafqaz respublikalarının müdafiəsinə hərbi hissələrini göndərməsi ehtimalı ilə bağlı idi. 1920-ci ilin fevralında Şimali Qafqazda Deniçinin Ağvardiyası qüvvələrinin Sovet Rusiyası ordularının tərəfindən darmadağın edilməsi buna şərait yaratdı. AXC-nin şimal sərhədlərinə kimi gəlib çıxmış Sovet Rusiyasının niyyəti keçmiş Rusiya imperiyası sərhədlərini bərpa etmək idi. Sovet hökuməti özünün beynəlxalq aləmdə təqdim etməyə çalışdığı sühsevər və demokratik dövlət obrazına zərər verməmək üçün bunu açıq müdaxilə yolu ilə etməkdən çəkinirdi. Bu məqsədlə diplomatik təzyiq vasitələrindən istifadə olunmasına qərar verən Sovet Rusiyası 1920-ci ilin yanvar-mart aylarında AXƏC hökuməti ilə nota mübadiləsi apardı. Əvvəlcə Sovet Rusiyası amiranə və hədələyici formada AXƏC-yə şimali Qafqazdakı Ağqvadiyası qüvvələrə qarşı birgə mübarizə aparmağı təklif edir. Həmin qüvvələrin Azərbaycan dövləti üçün də təhlükə olduğunu söyləyirdi. AXİ isə bunu Rusiyanın daxili işi hesab edərək proseslərə qarışmamağı üstün tutduğunu və Rusiya ilə müstəqil dövlət kimi qarşılıqlı münasibət qurmaq üçün danışıqlara başlamağa hazır olduğunu bildirirdi. Sovet Rusiyasının növbəti notasında AXE-nin müstəqilliyinin tanınması üçün danışıqlara xeyli vaxt tələb olunduğunu qeyd edirdi. Aqvardiyalara qarşı ittifaq barəsində təklif yenidən təkrarlanırdı. Cavab notasında AXE-nin xalqların öz müqəddəratını azad müəyyən etməsi prinsipi əsasında təşəkkül tapdığı, bu prinsipə Sovet Rusiyasının da tərəfdar olduğu və bunun tanınması üçün uzunmüddətli danışıqların aparılması fikri ilə razılaşmadığı qeyd edilirdi. Bu dövrdə XOC-un siyasi dairələrində Sovet Rusiyası ilə siyasi və iqtisadi əlaqələrin qurulmasının vacibliyi bildirilirdi. 1920-ci ilin yanvarın əvvəllərində Bakının neft anbarlarında toplanmış məhsul şəhərin ehtiyac normasından 3 dəfə çox idi. Baçıda hər ay hasil edilən neftin yalnız üçdə biri ixrac olunurdu. Rusiyada iqtisadi əlaqələrin bərpası XOC-un iqtisadi inkişaf maraqlarına cavab verən mühüm addım ola bilərdi. Təsərrüfatı dağıdılmış və iqtisadi tənəzzül dövrü yaşayan Sovet Rusiyası üçün bərpa işlərinin aparılmasında Baçın nefti həll edici amilət çevrilmişdi, lakin Sovet Rusiyası Azərbaycanla normal iqtisadi münasibətin yaradılması yolu ilə neft və neft məhsullarının alınması haqqında düşünmürdü. Bu sərvət tez bir zamanda qəsb edilməyə qərar verilmişdi. Azərbaycan hökumətinin nota mübadiləsində qətlətli mövqeyini görən Sovet Rusiyası ona qarşı hərbi müdaxilə planının hazırlanmasına başladı və işğal prosesində yerli kommunistlərdən yararlanma məqsədi ilə 1920-ci il fevralında burada Azərbaycan Kommunist Partiyasını yaratdı. Planlaşdırılan işğalı Azərbaycan siyasi qüvvələrinin hakimiyyət uğrunda mübarizəsi kimi qələmə vermək istəyən Sovet Rusiyası 1918-ci ildən fərqli olaraq yerli kommunistlərə rəhbərliyi Azərbaycanlılara vələ etdi. Azərbaycanda geniş sosial dayaqları olmayan yerli kommunistlərin isə Hai cəmiyyəti ələ keçirmək üçün kifayət qədər qüvvəsi yox idi və onlar Sovet Rusiyasının müdaxiləsinə ümid edirdilər. Yeni daşnaq başevik ittifaqı. Aqechenin şimal sərhədlərində Aqvardiyacların təcavüzü ehtimalına qarşı ciddi müdafiə istehkam sistemi yaradılmış, xüsusi qoşun hissələri yerləşdirilib. Onların müqaviməti Sovet təcavüzünə ciddi maneə yarada bilərdi. AHC-nin şimal sərhədlərinin müdafiəsinin zəiflədilməsi məqsədi ilə Sovet hökuməti Ermənilərin xəyanətkar xislətindən istifadə etməyi qərar aldı. Belə ki, Sovet Rusiyasının AHC-yə müdaxiləsi ərəfəsində Ermənistan Azərbaycan ərazisə hesabına öz iddialarının təmin olunması şərti ilə Sovet hökumətinə yardım təklif etdi. 1920-ci ilin martın 22-sinə keçən gecə Qarabağda separatçı erməni qüvvələri Ermənistanın yardımı ilə Şuşa, Xancənd, əsgəran, Xocalı və Tərtərdə yerləşən Azərbaycan milli ordu hissələrinə eyni vaxtda hücum etdi. Milli ordumuzun əsgəranda yerləşən 50 nəfərlik dəstəsi sayca dəfələrlə çox olan erməni quldurları ilə qəhrəmancasına vurışaraq sona kimi döyüş meydanını tərk etmədi. Düşmən buranı ələ keçirsə də digər istiqamətdə uğursuzluğa dəuçar oldu. Arxidə hökuməti Qarağaqda erməni silahlı qüvvələrinin basqınlarının artmasına yaratdığı təhlükəni nəzərə alaraq ölkənin şimal sərhədlərində yerləşdirilmiş milli ordu hissələrinin böyük bir qismini Qarağə va göndərməli oldu. Aprelin ikisində əsgəran yaxınlığında baş verən döyüşdə milli ordumuzun hissələri erməni dəstələrini ağır məğlubiyyətə uğradaraq Əsgəran və Xocalını azad etdi. Düşmənin bir sıra mühüm dayaq məntəqələrini ələ keçirən Azərbaycan ordusu Şuşa yaxınlığında baş verən döyüşlərdə Erməni dəstələrinin Qarabağda ən güclü dayaq nöqtəsi olan Çeşiş çəndini ələ keçirdi. Ermənistanın ordu hissələrinin Qazax və Naxçıvana baskınlarının artması ilə bağlı AXC hökuməti milli ordunun müəyyən hissəsini ölkənin qərb sərhədlərinin müdafiəsində göndərməyə məcbur oldu. Hökumət böhranı. Sovet Rusiyasının müdaxiləsi təhlükəsinin artdığı bir şəraitdə Azərbaycanın siyasi qüvvələri arasında fikir ayrılıqları daha da dərinləşməyə başladı. Parlamentdə bəzi qüvvələr Sovet Rusiyasına geniş düzəklər etməklə münasibətlərin nizama salınması təklifini irəli sürürdülər. Digərləri isə Sovet Rusiyasının təzyiqinə qarşı sərt münasibətin tərəfdarı idilər. Hökumətin ölkə daxilində pozuculuk fəaliyyəti aparan siyasi qüvvələrə qarşı sərt tədbirlərindən narazı olan sosialist nazirlərin hökuməti tərk etməsi nəticəsində 1920-ci il martın 30-unda Nəsib bə Yusifbəyli hökuməti istifa verdi. Hökumətin təşkili Məhəmməd Həsən Hacenskiyə tapşırıldı. Sosialistlərin və Musavat partiyasının bir hissəsinin Hökumətə daxil olmaqdan imtina etməsindən sonra Hadzinski komunistlərinin hökumətdə təmsil olunmasına səy göstərdi, lakin bu zaman silahlı isyana fəal hazırlaşan komunistlər onun təklifini qəbul etmədilər. Aprelin 15-də AXC hökuməti ölkənin şimal sərhədləri yaxınlığında böyük hərbi qüvvələrinin cəmləşdirən Sovet Rusiyasından bununla bağlı izahat verilməsini tələb etsə də, cavab ala bilmədi. Məhəmməd Həsən Hadinski isə aprelin 22-sinə kimi davam edən siyasi məsləhətləşmələrin uğursuzluğu ilə əlaqədar hökumətin təşkilindən imtina etdi. Bununla da Axecedə işğal ərəfəsində hökumət böhranı daha da dərinləşdi. Sovet Rusiyasının müdaxiləsi təhcəsinin atdığı bir şəraitdə Axedə hökuməti hərbi yardım barəsində Gürcüstan hökumətinə müraciət etdi. Qarşı tərəf yardım müqabilində Batum şəhəri və Batum vilayəti ilə bağlı qaldırdığı iddianın Axecə hökuməti tərəfindən tanınmasını tələb etdi. Axecə hökuməti bu şərti qəbul etməsinə baxmayaraq, Gürcistan hökuməti hərbi yardım göndərmədi. Mustafa Cəmal Paşanın başçılığı ilə Antanta müdaxiləçilərinə qarşı cərgə mübarizə aparan Türkiyə Milli Azadlıq Qüvvələri Sovet Rusiyası ilə sıx siyasi, hərbi, iqtisadi əlaqələr qurduğundan Aqcdenin bu ölkədən də yardım alması mümkün deyil. Aqcdə hücum hazırlıqlarını tamamlayan Sovet Rusiyasının 11-ci ordusunun komandanlığı başının işğalı məqsədi ilə 20 il aprelin 21-də Yalama Baçı əməliyyatını başlamaq qərarını verdi. Aprelin 23-də verilən yeni əmirdə artıq bütün Azərbaycanın işğalı nəzərdə tutulurdu. Aprelin 26-sından 27-sinə keçən gecə 11-ci ordunun hissələri Axeyc hüduudlarına soxuldu. Bir neçə saatlıq döyüşlərdən sonra Yalama və Qudat stansiyalarını ələ keçirən müdaxiləçilərin zirehli qatarları Bakıya doğru irəlilədi. Rusiyanın təcavüzü haqqında xəbər alan hərbi nazir Cəmədbəy Məhməndarov aprelin 27-sində Qazax və Gəncədə olan milli ordu hissələrinin Bakının müdafiəsinə cəlb edilməsinə çalışsa da Sovet qoşunlarının Bakıya daxil olması və şəhərə giriş yollarını nəzarət etməsi buna imkan vermədi. XOC-un hərbi donanması komisslər tərəfinə keçmişdi. Aprelin 27-sində Bakıda yerli komisslərin silahlı dəstələri buradakı bəzi türk zabit və əsgərləri silahlı çevrilik edərək mühüm məntəqələri ələ keçirdilər. Parlamentin sonuncu iclasında hakimiyyətin yerli komyunistlərə təhvil verilməsi haqqında qərar qəbul edildi. Bununla da Azərbaycanın dövlətçilik tarixinin şanlı səhifəsini yazan AXE yadelli qüvvələrin işğalı nəticəsində suqut etdi. 1920-ci ilin aprelində keçirilən Sanremo konfransında AXE-nin nümayəndələri Sovet Rusiyasının AXE-yə təcavüzü ilə əlaqədar məlumat verərək ölkənin müstəqilliyinin bərpa olunmasına yardım üçün konfransa müraciət etsələr də böyük dövlətlər bu hadisəni səçitlə qarşılaşdılar. Azərbaycan Xalq Cümhuriyyəti 1918-1920-ci il. Parlament stenoqrafik hesabatlar. Azərbaycan parlamentinin 145-ci iclası. 27 aprel 1920-ci il. Məmmədəmin Rəsulzadə. Bizim fraksiyamız təslim olmağın əleyhinədir. Fəqət firqələrin əksəriyyətinin tələbinə görə Cəmaatımızın arasında daxili müharibə salmamaq üçün əlavə olaraq bu günçi kommunist firqəsinin müstəqilliyimizi müdafiə edəcəyini nəzərə alaraq bütün ixtiyarın onlara verilməsinin tərəfdariyam. Bu şərtlə ki, kommunistlər istiqlaliyyət, millət və məmləkətimizi layiqincə müdafiə etsinlər, yox əgər bunlara əməl olunmazsa ihtiyarımızı geri alarak hakkımızı özümüzde saklayacağız